Gürcistanın Zugdidi bölgəsindəki Bank of Georgia'nın filialına silahlı baskın edilib. Avtomat və qumbara ilə silahlanan naməlum şəxs bankda olan 30 nəfəri girov götürüb. Sözü gedən şəxsin 500 min dollar tələb etdiyi qeyd olunub. Hadisə yerinə çoxlu sayda polis qüvvələri cəlb olunub. Tutto funziona, ma da me è stato da fare apposta.